Her birinizi salamlayıram, değerli layihamıza bütün izleyicilerimiz, sizlere günün söz verdiğim kimi, artık bugünün itibaren mağazamızın tam tərtib formatla yeni koleksiyamızın təqdimatına başlayacağız. Ve bugün sizler için çok kısa bir video çekeceğim, hansı ki bu sentimizdə leopar desenli ve bir çox qara ve tüm qəhvəyi tonlardan istifadə olunan bir stend hazırlanıb. Üzerinde olan bu güzel üçlü dəstimiz de yeni gelen koleksiyamızdandır. Yaxınlaşaq çekim parçasını yaxınlaşan sizler için. Belə bir gözəl üçlü dəsti pencəyinin həmçinin belindən bağlanması üçün dəmir başlıqlı çox gözəl nisbətən qalın bir kəməri var. Bu kəmər təbii ki siz takmayıb sadə şəkildə də geyinə bilərsiniz. Həmçinin elə bir modeldir ki üçlü və ikili dəstlər hər zaman qeyd edirik daha avantajlıdır. Çünki üçlü və ikili dəstlər siz daha sonra başqa digər geyimlərinizə kombin edib istifadə edə bilirsiniz. Ünvanımız yerleşir Mehmet Hadi küçəsi 382 ünvanında. Buyurub gələ bilərsiniz xanımlar. Mağazamızı tapa bilmirsinizsə təbii ki direktimizə yoxdur. Bioda qeyd olunan WhatsApp nömrəmizdən əlavə saxlaya bilərsiniz. Təqdimata başlayıram. Hər kəsi çox sevdiyi belə bir eko dəri material. Və heç bir zaman xanımların vazgeçilməz materialı olan bu materialın gördüyünüz kimi pencəyinin iç hissəsində leopar desenli belə bir astarı var. Hər içini qeyd etmək istəyirəm ki xanımlar, oktyabr ayının 8-inə qədər mağazamızda bütün faiz kolleksiyamızda 10% indirim kampaniyamız var. Təbii ki hər birimizi Lorenzo butikdə gözləyirik, buyurub gəlib bu indirim kampaniyasından yararlanmağınız üçün. Gələb bilməyən xanımlara da hər zaman dediyimiz kimi çatdırılma xidmətimiz aktiv. Bir üçü deyil, bir üçü ölçü şəklində ona çatdırılmanız var. Daha sonra belə bir gözəl üst geyimimiz var. Bu model tək üst geyimindən ibarətdir. Eko dəri bir modeldir. Story bölməmizdə üzərində sizlərə təqdimatını birazdan edəcəm. Gördüyünüz bu model 4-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 
var. İki renk çeşidiyle satışdadır. Həm qara, həm də belə bir beş renk tonları var. Çok güzel ve praktik bir modeldir. İstənilən bir kombin olur. Həmçinin həm iş, həm kokteyl üsulda kombin edə bilərsiniz. Ölçər altı, üç altıdan 48 gibi. Digər bir üçlü dəstimiz də bu modeldir. Bu modeli sizə Nisə xanımızın təqdimatında göstərmişik. Büyük bədən ölçülü xanımlar üçün.